Gəncədə su sayğaclarını uğurlamaqda şübhəli bilinən şəxs saxlanılıb. Araşdırmalar zamanı şübhəli şəxsin şəhərin müxtəlif ərazilərində quraşdırılan, lakin vətəndaşların istifadəsinə verilməyən mexaniki su sayğaclarını uğurlayaraq metal qəbulu məntəqələrinə satdığı məlum olub. Gəncə şəhər Baş Polis İdarəsinin, Kəpəz rayon Polis İdarəsinin keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində Gəncə Sukanal Törəmə Səhmdar Cəmiyyətinə məxsus mexaniki su sayğaclarını və onların qutularını uğurlayaraq adı çəkilən cəmiyyətə 4759 manat maddi ziyan vuran şəhər sakini saxlanılıb. Saxlanılan şəxs ilkin dindirilmə zamanı törətdiyi cinayət hadisəsini etiraf edib və tüfeyli həyat yaşadığını bildirib. Qaz açarla açırdım, dəqiq sayını bilmirəm, 100-110 dənə, 130 dənə belə olar. Aparıb kiloyunda şumada verirdim, bir də bir kilo 100 qramdır. Pulu da kiriyə, sigaretə, yeməyəmə, aləm yoxdur, nəmstalı olarda yeməyə, belə rəsxoda bunu ödəyirdim. Keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində Gəncə Su Kanal Törəmə Səhmdar Cəmiyyətinə məxsus 112 ədəd mexaniki su sayğacını və həmin su sayğacına aid 18 ədəd qutunu uğurlamaqda şübhəli bilinən Arzu İbrahimov saxlanılıb. Arzu İbrahimov maddi sübutlarla birlikdə istintaqa təhvil verilib. Faktla bağlı Gəncə Şəhər Baş Polis İdarəsinin İstintaq və Təhqiqat İdarəsində cinayət işi başlanılıb. Araşdırmalar davam etdirilir.